C variantına geldik uşaqlar. 11-ci sinifin sinif testini həll edirik. Baxın 2015-ci ilin sinif testidir. C variantına geldik. Passive voice. Məhdud növ testləridir. Demək C variantının birinci sualından izah eləməyə devam edelim. Which sentence can be used in the passive voice? Hansı cümlələr passive voice-da işlənə bilər? Hansı cümlə passive voice-a çevrilə bilər? Hansı cümlələr passive voice-a çevrilə bilir uşaqlar? Məhdud növə çevrilə bilən cümlələrin mütləq tamamlığı olması lazımdır. Tamamlığına baxaq. Burada vardı birinci cümlədə. The boy tamamlıqdır. Demək çevrilə bilər. Bir də dördüncü cümlədə var tamamlıq. Purse. O da cümlə məhsula çevrilə bilər. Yəni, bir ilə dörd məhsula çevrilə bilər. Okay. Bir ilə dörd haradadır? D variantındadır. Demək, doğru cavabımız D variantındadır. Demək, tərcümə eləyək. Oxuyaq bir tərcümə eləyək. Bütün cümlələr tərcümə eləyəcək ama. Mary praised the boy. Mary oğlanı təriflədi. İkinci cümləyə baxaq. One of the kids fell into the river. Uşaqlardan biri sahilin içinə düşdü. The weather will change soon. Hava tezliklə dəyişəcək. Baxın, 2 ilə 3-cü cümlənin məhsul olması istəyirəm. Someone stole my purse. Kimsə mənim pul kisəmi oğurladı. Biriləri mənim pul kisəmi oğurladı. 2-ci cümləyə gəldik. Məhsul növə çevrilən cümlələri tapacaq. Birincidə yatmağın məhsul növə olmaz. İkincidə tamamlıq var. These pictures. Bir də üçüncüdə də tamamlıq var. Telegram. Bir ilə dörddə yoxdur. Demək, iki ilə üç. İki ilə üç. Əlişimi göstərmişsə. Okey, bir də əlişim. İki ilə üç. Hansı variantdadır? A variantındadır. Demək, doğru cavabımız A variantı. Amma cümlələri yenə tərcümə edəcəm sizə. Baxasınız, tərcüməsini görəsiniz. Getdik. I couldn't sleep because of the noise. Mən yata bilmirdim səs-küydən dolayı. Your son drew these pictures. Sən oğlun bu rəsimləri çəkdi. The manager has sent a telegram to me. Manager mənə göndərdi telegramları. She will arrive in New York at noon. O, New York'a günorta gələcək. 2 ilə 3-cü cümlənin məhsul növü olur, qalanları olmur. Demək, getdik, 3-cü testə gəldik. Choose the correct variant in the passive voice. Doğru cümləni seçəcək passive voice-də. Şu kadar passive voice-in düsturları nə idi? Am, is, are, was, were, have, been, had, been. Xəttim yaxşı deyil, bağışlayın. Üstəcə də P2, yəni will be də olacaqdır, will be P2 də ola bilər. Bir-iki dənə düstur daha vardı, amma bunları seçəcək. Baxaq, was-u çıxıram, çünki designs cəmdədir. Have-ı da çıxıram, çünki designs cəmdə olsa da, have cəmdə olsa da, amma have been olması lazım idi, belə olması lazımdır. Have been, yəni burada been olsaydı, üçü də götürə biləcəkdim, amma üçü çıxıram, qaldı, bir ilə dörd. Were given, are given. C variantı doğru oldu. C variantında ürəyinizin alaq. Bana görmüş əşkinin nəzə seçilirdim. Doğru cavabımız oldu. C variantı. Getdik. Dördüncü sual. Every student, every student təhdədir. Demək, baxın, yuxarıdakı düsturları hansı will be tested olsaydı, düz olacaqdı. Is tested, düzdür. Was tested, düzdür. Has been tested olsaydı, düz olacaqdı. O da oldu. 2 ilə 3. 2 ilə 3-cü test düzdür. A variantı o da doğru cavabımız. Getdik 5-ci testə baxaq. The glass of the windows. The glass of the windows. İsim testi bizi yadınıza salmışlar. Oflu birləşmədə birinci tərəfdir cəm. Əsas tərəf birinci tərəfdir yəni. Cəmsə cəm təkdir təsək. Burada glass təkdədir. Ona görə cəmləri çıxıram. Qaldı 2, 3 ilə 4. 3 ilə 4 doğru cavabımızdır. Bu tamamilə deyə bilərik ki, isim testi də deyə bilərdik. Daha da irəliyəcək. Belə bir ürək çəkdik. C variantı doğru oldu uşaqlar. C variantı, the glass of the windows has been broken by your little boy. Pəncərlərin şüşələri sənin kiçik oğlun tərəfindən sındırıldı. Was broken, yenə sındırıldı. Present perfect və past simple bənzər şəkildə tərcümə olunur. 6-cı testə gəldik. Burada da məhsul növdəki testləri tapacaq.
Şərtinə baxaq nə idi şərti? Şərt nə idi? Choose the correct one. Məhsul növü seçəydi, düzdür. Burada məhsul növdə olan sualları tapırsınız uşaqlar. 6-cı testdən sizə deməyəcəm. 6-cı test sizindir. Bütün testlərdə 6-cı sual sizindir. 6-cı sual cavablayırsınız. Mən də yoxlayacağam müəllimi, Həsən müəllim yoxlayacaq. Cavab verməyənləri dərsdən qovacağam. Hazırlıqdan çıxaracağam da cavab verməyənləri. 7-ci suala getdik. Sum of us cəmdədir. Həzə çıxdım. Have been 200-ün olsaydı düz olardı. Ona görə 3-ü də çıxdım. Qaldı 2 ilə 4. 2 ilə 4. A variantı. Ve baxaq tərcümə edək. Some of us have been chosen to go on business. Bizlərdən bəzilərimiz seçildi ki, gedək ticarət, yəni biznes səyahətinə gedək. Were chosen eyni mənadadır. Have been chosen da eyni mənadadır. Seçildi, seçildi. Define the sentence in the passive voice. Who were these houses constructed by? Bu evlər, these houses. Bu evlər kimlər tərəfindən konstruksiya edildi, düzəldildi? Bir var. Is the information stored in the brain? Beyində toplanır bütün məlumat. Məlumat beyində toplanır. Bir var, iki var. They consider him a genius. Onlar onu genius-dən eləyirlər. Yəni genius nədir? Çox ağıllı insana deyirlər. Genius qabiliyyətli, talantlı. Yəni deyək ki, genius şimdi Einstein genius sayılır. Azərbaycanını tapamadım. Genius deyək, genius. Yəni dahi, dahi ola bilər. Yaxşı. They consider him genius bir aktiv cümləsidir. Present simple-dadır. How much time has she been? Has she been P ikisi? Olsaydı məhsul kimi zənn eləyə bilərdi. Daha tərcüməsindən də çıxardı və s. Amma yoxdur P iki çıxdı. Who constructed these houses? Kim tikdi bu evi? Who? Bizdə də constructed P iki kimi götürsək, qabağına was, were, am, is, are, have been, has been, had been, will been, will be və s. olsaydı götürə bilərdi. Amma yoxdur. Demək, bir ilə iki doğru cavabımız oldu. Simetrik seçə bilmirəm. Bir ilə iki doğru cavabımız oldu uşaqlar. 8-ci testdə. 9-cu testə gələk. 9-cu testə gələk. Bilirəm, biraz da sıxıcı ola bilər passive voice. Amma axıra qədər izləməlisiniz uşaqlar. Bütün testləri necə eləyirlər, onların taktikasını öyrənmək lazımdır sizin üçün. Sizə öyrənin, mütləq öyrənin. Başqa bir yolunuz yoxdur. He has bought, has been bought olsaydı, olardı. Məhsulunu deyil. A collection of store has been shown. Has been shown məhsulunu dədir. Has təşdədir, çünki collection təşdədir. Oxu birləşmədə birinci dər var. A collection of stories shown has interested. Yox, has been interested olsaydı, məhsulunu olacaqdı. Hələlik sadəcə ikini götürmüşük. The writer has shown, yox, has been shown olsaydı götürəcəkdi. We were shown, we were shown past simple məhsul növü düzdürüdü. We were shown a collection of stories. Bizə hekayələr kolleksiyası göstərildi. 2-dən 5-ci cümlə doğru testimiz oldu. Bəli, 2-dən 5-ci cümlə oldu. 9-cu testdə izahladık. 9 dənə testdən 1 dənəsini sizə vermişəm uşaqlar. 10-cu da sizə verim, yoxsa özüm deyim. Gəl, bunu da deyək. Hər testdə 1 dənəsini verəcəm. Getdik. 1, 2, 1, 2, 1, 2. Birə baxaq. Match the sentence to these ones in active ones. Aktiv olanlara qarşılaşdı cümlələrdə. The crown wasn't loved at. Demək, klona gülünmədi. Klona gülünmədi. Klona gülmədilər. Wasn't loved at. Past simple-dadır. They didn't laugh. Baxın, burada da past simple-da aktiv cümləsidir. Onlar klona gülmədilər. Biləcək. Why isn't she relied on? Ona nəyə görə güvənilmir? Hansı zamandadır? Is relied on. Present simple-dadır. Why don't you rely on her? Bu da the variantı. Biləcək, ikiyə deyəm. İlədə, 10-cu testdə izah elədi uşaqlar. İzah elədi, test bitdi. Amma siz saxlamırsınız, testin aşağısında şərh bölməsində izah eləyirsiniz. 6-cı sualın cavabını verirsiniz. Mən də yoxlayacağım. Cavab verməyənlər dəstən qovacağım. 2 yazacağım, ən önəlisi 2-dir. Cavab düz cavab verənlərə isə 5 yazacağım.
Şimdi bakın, 2 almak istiyorsunuz yoksa 5. 6. sualın cevabını göreceğim. Sağ olun, uğurlar.